Əziz dostlar, bu gün sizlərə mən, ə, deməli, internetdən pul qazanmağın yolları barəsində danışacağam. Ümumiyyətlə internetdən pul qazanmağın müxtəlif yolları mövcuddur. Vebsayt açaraq ola bilsin, müxtəlif onlayn alış-verişdir falandır. Yəni bunlar müxtəlif yollar var. Amma ə, deməli, internetdən bu dəqiqə ən effektiv və ən çox pul qazanılan sahələrdən biri və ən çox da insanların müraciət etdiyi sahələrdən biri də ümumiyyətlə belə deyə də büdcəsiz səhimləri yaşadığımız bu Azərbaycan, yəni Azərbaycan Respublikasının bəlkə də o, belə deyim də illik gəlirlərindən daha çox olan, milyardlıq bir dəyəri olan Google şirkətinin, lahi, Google şirkətinin məxsus YouTube vasitəsilə pul qazanmaqdır. E, növbəti yəni dəstlərimizdə biz bunun tam dəriniklərinə girecəyəm amma mən bəri başdan bunu demək istəyirəm ki e, cən azərbaycanda hal-hazırda e, YouTube-dan çox olmazsa da yəni real böyük məbləğlərdə yəni 1000, 2000, 3000, 4000 yəni böyük məbləğlərdə pul qazanan insanlar var e, ki hansı ki dollar bəzilər adlarını açıqlamır, bəziləri isə nə bilim öyrətmək istəmi olan insanlara əsasda nəyə irəli gəlir? Çoxusu ya insanlara öyrətmirlər, birbaşa bərbaxdan etiraz edirlər, öyrətmək istəmədiklərini deyirlər və yaxud ə, belə deyim, öyrətsələr belə yan yanlış bir istiqamətlərə insanları yönləndirirlər ki, insanlar ə, bu istiqamətlə ə, belə deyim də doğru bir nəticəyə çıxa bilmir, doğru nəticə ala bilmir. Mən hardasa deməli bu sahənin də onla yaxındır YouTube-da amma sırf yəni YouTube-dan ortaqlıqdırlar, partner, partnyor ortaqlığım hardasa 7 il civarındadır. Bu da özü böyük yəni kiçik bir vaxt deyə nəzərə alsak ki, YouTube yəni fəaliyyətə başlayan, yəni bu ortaqlığın mövcud olduğu dövrəm çox deyil. Yəni 7 ildir ə, mən bu sahədə məşğulam. Yəni Məni tanıyanlar zaten tanıyır. Elvin Ağsaqqal, Ağsaqqal ləqəbimdir. İnsanlar bu adı mənə veriblər. Və indi bəzəninizin beynində sual ola bilər ki, Azərbaycanda bu sistem yoxdur axı. Mən deməli uzun müddət bu sistemi Avropa ölkəsi olan Yunanıstan üzərindən idarə edərmişəm. Yəni bu Azərbaycana gəlincə kimi qonşu Türkiyədə artıq YouTube-un ofisi açılıb. Yəni YouTube-un orada artıq idarəsi var. Amma əvvəllər yox idi. Yenə yani artıq Türkiyədə ofisinin açılması çox böyük üstünlüklərdir. Yəni deyirəm ki, çox insanlar YouTube bir internet saytı kimi görür. Çox belə deyirlər. FIFA da çox hinguladır, amma ki, eee YouTube da çox ciddi bir, yəni milyardlar, milyardların, milyardların dönəm elədigi bir yerdir, bir müəssisə, yəni bir yer düşünün ki, eee belə deyim də de, böyük bir zavod və yaxud Azərbaycandakı ən böyük şirkətin belə, yəni şirkətin belə bu qədər dövriyyəsi yoxdur. Yəni söhbət milyardlardan gedir. Azərbaycanın ən böyük şirkətinin belə bir dövriyyəsi yoxdur. Və bunu nəzərə alın. Yəni əgər işinizə təbii ciddiyə almaq istəyirsinizsə, zətən heç nəyə ciddiyə almayan insan bu həyatda çıxarıb belə deyim də zavodu da versəm həyatı lağlağı ilə həyata çeynə yanaşan insançı fərqi yoxdur. Mən indi burdakımsa insanlıq dərsi və ya xuddi nəsa başqa bir şey keçmək niyyətim də yoxdur, həm də vaxtım da yoxdur. Əsas məqsədim odur ki, mən sizə 100% bir nəticəyə gətirmək istəyirəm bu YouTube sayəsində. Halbuki yəni insanları yanlış yönlərə yönləndirənlər var ki, çox adam paxıllıqdan olsun istəmir, yəni sərgib bu saytda rəqətsiz olsun. Mən də yəni bu sahədə belə deyirlər, ə, o Azərbaycanın ilk bəlkə də 5 nəfərdən biriyəm. Mənim də dostlarım var ki, tanış insanlar var ki, belə deyim, kiməsə öyrətdiyimi, kiməsə nəsə bölüşdüyümü şeyləndə əsəbləşirlər, mənə acıqlıq olurlar və nəsə başqa bir şeylər. Amma siz on deyə bilərəm ki, əgər siz bu işə ciddi yanaşarsınız, məsuliyyətlə yanaşarsanız ki, gələcəkdə həqiqətən də böyük bir məbləğlər qazana bilərsiniz. Və bu işin birinci qanunu budur ki, işə başlandanda heç vaxt pul xətrinə, nəsa bir qazanc xətrinə deyil, sırf sırf ə, belə deyənlər keyfiyyət xətrinə başlayın. Yəni iş keyfiyyətli bir iş görmək məqsədilə başlayın. Əgər işə pul qazanmaq məqsədilə, yəni düzə pulu işə pul qazanmaq üçün görəmsə, əgər işə pul qazanmaqla məqsədilə girişəcəksinizsə, əgər girişəcəksinizsə, bu işi bu dəqiqədən atın. Bu dəqiqədən atın. heç yaxın durmayın. Amma yenə də deyirəm, mən sizi 100% li nəticəyə gətirib çıxaracağımı, yəni söz verirəm. Əgər siz dərsləri birdən sona qədər izləsəniz, 100% li nəticəyə çıxacaqsınız. Mən buna, yəni 100% zəmanət verirəm ki, sizə, belə deyim, ki tam belə deyim, zəmanət verə bilərəm ki, sizi o son nəticəyə çıxaracam. Son nəticə, yəni artıq siz də o YouTube-dan böyük məbləğlər qazanan insanlar arasında ola bilərsən. Necə ki bir zamanlar mənə bir qonşu Türkiyədən olan bir dostum öyrətmişdi bunu. Hələ 2007-ci, 2008-ci illərdə. Artıq bu insanın Türkiyədə Türkiyədə yillaları falan var. Yəni qazanırdı insan zamanında əziyyətini, zəhmətini çəkib qazanır. Yenə deyirəm ki kim məsəl üçün bu işə girişmək istəyirsə, bu işlə məşğul olmaq istəyirsə indi növbətə dəstərlə Ənə yəni, ikinci, üçüncü, yəni növbəti dərslərdə mən sizə hissəsizsə bu barədə e, tam məlumat verəcəm, dolğun məlumat verəcəm. Hələlik özünüzdə məqayət olun. İkinci dərsə çevirin. Oradan artıq mən, yəni ciddi olanlar, real öyrənmək istənlərinə biz davam eləyirik dərslərimizə. Oldu hələlik özünüzdən məqayət olun dostlar. Hələlik sağ olun.